Məmrən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyeva, Mehriban xanım, birinci xanımın vitse prezidenti Mehriban xanıma səslənirəm, Əliyeva, sizlərə səslənirəm. Artıq bu fırıldaqçılığa, bu yalançılığa, bu cəmaatı bizi kimlərin aldadıq, yazdıq eləmək bu oyunu yığışdırılsın. Bunun haqqında bir tədbir görülsün. Sözümün mənasını sizə deyəcəm, mən nəyə görə şikayət edirəm? Mən sizə Cənab Prezident İlham Əliyev, Hörmətli Mehriban xanım Əliyeva, Leyla xanım Əliyeva, sizlərə məktub yazıram. Bir məktubum Heydər Əliyev fondu haqqında yazıram, uşağıma görə. Mehriban xanım, bir məktub sizə yazıram. Hörmətli Prezidentim Cənab İlham Əliyev, bir məktub sizə yazıram. Bu məktub sizə niyə çatmır? Bu məktublar şöbəsini siz nəyə görə yaratmışsınız? Bu məktublar şöbəsi məktub gəlir. Məktubun da üstündə peçatı var, ümumi şöbə yazılır. Yəni məktubu ümumi şöbə qəbul elədi. Bəlkə savad, məndən də güclü savad olanlar başa düşəcək nə deməkdir. Bu məktub sizə verilmir. Axı mən orada bəlkə bir şəxsi bir söz yazıram. Bəlkə başqa bir söz yazıram sizin özünüzə aid. Mən gəlirəm, məktubumu icra hakimiyyətinə tapıram. Sizə yazdığı məktubu icra hakimiyyətinə tapıram. Bu o deməkdir ki, başdan alınır deməkdir. Mənim şəxsiyyətimə icra hakimiyyəti baxsaydı və yaxud da hansısa bir orqan baxsaydı, mən məktub yazardım mı sizə? Sizdən kömək istəyərdim mi? Gedib icra hakimiyyətinə ya da başqa bir orqandan istəyərdim. Demək ki, bunlar mənim şikayətimə baxmır ki, mən sizə yazıram, mən sizdən kömək istəyirəm. Mən yazıram ki, evladım müalicəsi üçün dövlət xəstəxanalarında müalicəsi yoxdur. Bunu eləyə bilmirlər. Səhiyyə Nazirliyinə məktub gəlir. Uşağın səhhəti araşdırılsın və bizə məlumat verilsin. Buradan da başdan soydu kimi, hə, bir kağız verirlər, get filan xəstəxanaya, göndərişlə gedirəm. Qəbul eləmirlər. Eləyən də 10 gün müalicə eləyir, deyir bizim əlimizdən bu gəlir. Qısa konkret olaraq vurğuluyorlar ki, sənin uşağın müalicəsi özəl klinikalardadır. Özəl klinikaya aparmağa mənim 9.000, 10.000 manat pulum yoxdur. Ala bilmirəm. İş yerim yoxdur. İş yerim olsa da 900 mərkəzi işimi səhətimə uyğun qəbul eləyib göndərsə də mənə iş yerimə girdiyim Dostluq mərkəzinin göndərdiyi yer vurğuluyor ki, səni işlə təmin eləmək üçün bizim elə yunul işimiz yoxdur. Nə maaşım yazılır, nə bir şey eləyir, adım gedir, heç nəyim ortada yoxdur. Bu bir məsələm. Uşağımın müalicəsi üçün vurğuluyuram, Səhiyyə Naziri belə bir məktub göndərir. Burada Səhiyyə Nazirinə bildirmək istəyirəm ki, hörmətli Səhiyyə Naziri, baş nazir, Səhiyyə Naziri, mənim uşağımın müalicəsi dövlət xəstəxanasında yoxdur. Nə də uşağımın müalicəsi üçün dərman yazılır, harda bir resept yazılır, onu bana isə təmin eləmir. Niyəsini mən sizə deyim. Vurğuluyor ki, bu dərman bizdə olmur. Bu apteklərdədir. Mən də gedirəm, baha baha dərmanları da apteklərdən alıram. Yəni təmin olunmur. Əgər desə vurğulayarsa ki, təmin olunur, onun sənədi olmalıdır, onun peçatı olmalıdır ki, şəxsən biz bunu təmin eləyirik. Anketində belə yazılır. O sənədin biri bizdə olur, balaca kağız olur, bilirəm. O kağızın biri bizə verilir ki, biz bunu təmin edirik. Eləmirlər. Vurğulamaq istəyirəm ki, hörmətli Səhiyyə Naziri, bu məsələyə baxılsın, son qoyulsun. Mənim uşağımın talehi bu qədər. Bu qədər insaniyyətliyinə yaraşmaz ki, uşağın talehi ilə bir mən də mənim uşağım deyil, başqasının uşağıdır. Uşağın talehi ilə, bir xəstənin talehi ilə bu qədər oynamaq olmaz. Səhiyyə Naziri, mən yazıram ki, kömək elə. Demək ki, bunun burada köməyi yoxdur və buna başqa çarə axtarmağını sizdən istəyirəm. Yenə yönləndirirsiniz banisiyaya, Aksavan baş həkiminə, banisiyaya yön. Bunun bir xeyri olmur ki, mən sizə yazıram. Cənab Prezident İlham Əliyev, xahiş edirəm. Mənim məktubuma, mənim şikayətimə baxılsaydı, mən dəfələrcə yazmazdım. Burada məktublar şöbəsinə bildirmək istəyirəm ki, əziz məktublar şöbəsi, bu oyunbazlığınızı yığışdırın. Mən şəxsi sözünü prezidentə yazıramsa, bunu ona çatdırmanızı sizdən istəyirəm. Allahdan qorxmaq lazımdır. Vətəndaşın talehinlə oynamaq lazımdır. Bəlkə birinin xəstəsi komada ölür. Təcili prezidentə məktub yazır ki, mənim xəstəm ölür kom altındadır, kömək lazımdır. Siz bunu göndərirsiniz icra hakimiyyətə. İcra hakimiyyəti şikayətə baxan olsaydı, mən məktub göndərməzdim. Prama yolların özündən kömək istəyərdim. Və çox xahiş edirəm, cənab prezident. Bu məsələyə baxılsın, bu məsələ araşdırılsın və son qoyulsun. Sizdən çox xahiş edirəm. Mən Məmmədli Hüseyin Eldaroğlu, Aksavar rayon Yuxarı Göycəli kəndə yaşayıram. Özüm ikinci qrup əlirəm. Evsiz vətəndaşam, çöldə yaşayıram. Bir Azərbaycan vətəndaşı kimi çöldə qalıram.
ev tapa bilmirəm, imkansız ailədə böyümüşəm, 130 manat pensiya ilə mən heç nə eləyə bilmirəm, özüm zulümlə ərzaq alıram, ərzaqların da qiymət hər kəsə bəllidir, özüm özümü zulümlə saxlayıram, işim də bu, vurguladığım kimi, məsələn bu yerdədir və bu məsələyə araşdırılsın və son qoyulsun.